Aleyküm selam, rahmetullahi ve berekatuhu. Qardaş sual verir ki, bir nəfər var, bidət əhlidir, siqaretin haram olmadığını deyir, yəni haram olduğunu inkar edir. Zəhmət olmasa bu haqda məlumat verərdiniz. Yəni, haramdır əlbəttə, siqaret haramdır. Yəni, buna açıq aydın, sarih bir nas zikir edə bilmirik. Nə Qurandan, nə sünnədən. Çünki yəni bu haramlığın vəhyin mövcud olduğu vaxtında olmadığına görə, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm dövründə və sahabelərin yəni vaxtında bu haramlığın olmadığına görə buna açıq-aydın, yəni sarih bir ayə və ya hədis yoxdur ki, deyək ki, ha filan sahabə dedi və yaxud da ki Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, siqaret haramdır deyə nəsə yox. Amma ümumi naslara görə siqaret haramdır. Siqaret haramdır. Çünki Allah Subhanahu taala Qur'an-ı Kerimdə dedi ki, "Yuhillu lehumut-tayyibat ve yuharrimu aleyhimul-xabais." Deyir ki, Allah Subhanahu taala onlara gözəl şeyləri, yaxşı şeyləri halal etdi və pis olan, murdar olan şeyləri də haram etdi. Pis olan, murdar olan şeyləri də haram etdi. Və həmçinin bizdə, yəni bizim şəriətimizdə ümumi qaydalar var. Ümumi qaydalar var ki, yəni bu qaydalara ziddir siqaret. Yəni o qaydalar nədir? İnsanın dininə, insanın bədəninə, insanın malına zərər vuran hər bir şey haramdır. İnsanın dininə, insanın bədəninə, İnsanın malına. Bu üç şeyi yadda saxlayın. Din, bədən, mal. Zərər vuran hər bir şey haramdır. Və bu siqareti baxsaq, bax, insanın dininə də zərəri var. Aydındır. Yəni, siqaret çəkən adama hətta alimlər deyirlər ki, iyi gəlirsə məscidə getməsin namazlara. Nə üçün? Cəmaata əziyyət olduğu üçün. İnsanın imanını azaltır. Bu dinə zərər. Və həmçinin insanın bədəninə zərəri var. Bunda heç bir şək yoxdur. Və həmçinin insanın malına da zərəri var. O verdiyin 3 manat, 2 manatı Allah yolunda sədəqə versən bu sənin üçün daha yaxşı olar və qiyamət günü də sənin üçün bir xəzinə olar. Yəni savablar olar. Yəni bu verdiyin sədəqələr. Aydındır? Amma ki bu siqaretə verməyin səni ziyandan başqa bir şey deyil. Ziyandan başqa bir şey deyil. Və həmçinin örfdə da, yəni insanlar arasında da bəyənilmir. Bax, yəni hansısa bir idarə olsun və yaxud da ki, hansısa bir belə deyək ki, dövlət müəssisəsi olsun və yaxud da ki, hansısa bir yer olsun, şirkət. Yəni, görürsən ki, siqaret çəkmək üçün addelin yeri ayrılır. Yəni, cəmaat içində, cəmiyyət içində çəkinməyə icazə vermirlər. Görürsən, məsəl üçün, maşınlarda, metrolarda, avtobuslarda, görürsən ki, icazə vermirlər siqaretin çəkilməsi. Nə üçün? Çünki yəni ki, cəmiyyətə də zərəri var bunun. Cəmiyyətə də zərəri var. Və görürsən ki, insanlar arasında da bu həmçinin bəyənilməyən bir şeydir. İnsanlara da xoş gəlməyən bir şeydir. Və Allah Rasulü sallallahu əleyhi və səlləm də buyurur ki, möminlərin gözündə çirkin olan şey Allah qatında da çirkindir. Barakallahu fiik.